Salam değerli kanal izleyicilerimiz, her vaxtınız xeyir olsun. Sizlere yeni bir həyat evi çekip təqdim edəcəm. Həyat evimiz 4 otaqdan ibarətdir. Ünvan Abşeron dayının Masazır qəsəbəsində yerləşir. 6 saylı orta məktəbə 200 metr məsafədə. Həyat evimiz 2 mərtəbə 4 otaqdan ibarətdir. Qoşadaç fundament, kəmər, məktəb arası monolit betondur. Belə bir həyat yanı sahəsi var. Sizlere təqdim edim. Gördüğünüz gibi belə bir gözəl həyat yanı sahəsi var. İki sotda inşa olunub. Baxın, belə bir həyat yanı sahəsi. Bütün kamlarlar mövcuddur. Mərkəzi kanaza sistemi də var. Gördüğünüz gibi həyat yanı sahəsi tamir daşlarla döşənilib. Və burada evimizin yan bölüdür. Hörmətli izləyicilərimiz. Və evimizin arxa hissəsinə də keçmək mümkündür. Və daxil olaq evimizin içərisinə sizləri təqdim edin. Belə bir dəhliz var. Dəhliz vasitəsilə otaqlarımıza bölgü var. Sağ tərəfdə ikinci mərtəbəyə çıxış pilləkən hissəsidir. Və burada yerləşir evimizin qonaq otağı. Hörmətli izləyicilərimiz, belə bir geniş qonaq otağı var. Baxın, belə bir geniş qonaq otağı. Bütün tikinti materialları yüksək keyfiyyətindən görünülüb. Və burada yerləşir evimizin birinci mərtəbədə sanitar qoşağı. Baxın, belə bir sanitar qoşağı. Və burada yerləşir evimizin mətbəx hissəsi. Mətbəx hissəsi də isti poldan ibarətdir döşəməsi. Baxın, belə bir mətbəx hissəsi. Çox münasib qiymətlə satışa çıxıb, hörmətli izləyicilərim. Və burada yerləşir evimizin pilləkənin alt hissəsidir. Artıq əşyaları yığmaq üçün yer. Və daxil olaq evimizin ikinci mərtəbəsinə. Hörmətli izləyicilərimiz, evimiz sənət ipoteki kupusadır. Dövlət ipotekasına da yararlıdır. Baxın, ikinci mərtəbənin belə bir dəhliz hissəsi var. Gözünüzün belə bir dəhlizi var. Və solda yerləşir digər yataq otağı. Göstərim sizlərə belə bir yataq otağı. Və burada yerləşir digər köməkçi yataq otağı. Evimiz bir daha xatırladım, hörmətli izləyicilərimiz. Evimiz 4 otaqdan ibarətdir. Və 569 marşrut xəttinə də 100 metr məsafədə yerləşir. Baxın, belə bir yataq otağı və ikinci mərtəbənin də sanitar qoşağıdır. Belə bir sanitar qoşaq. Hörmətli izləyicilərimiz, evimizin qiyməti, startlı qiyməti 110 min manatdır. Yenə də real alıcı olsa qiymətdə razılaşmaq olacaq. Burada da balkon hissəsidir. Gözüküm və bu da həyat yanı sahəsi. TikTok kanalımıza abunə olmağı unutmayın ki, belə həyat evlərimiz satışa çıxırsan izləyə bilərsiniz. Sağ olun, salamat qalın.